Qış mövsümünün yaxınlaşması ilə əlaqədar ucuqar kəndlərdə evlərin isidilməsi problemi gündəmdədir. Ölkə ərazisində 980-ə qədər mavi yanacaqla təmin olunmayan kənd var. Bunların 426-sı bilavasitə meşə ilə əhatə olunub. Həmin kəndlərdə yaşayan sakinlər yanacağa olan tələbatı ödəmək üçün meşələrə müdaxilə edirlər. Ucuqar kəndlərdə meşələrin qırılması ilə bağlı danışan Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Meşələrin İnkişafı Xidmətinin rəisi Xalıqverdiy Hüseynov bildirdi ki, cari ilə ində meşələrdən 64 min kubmetr odun tədarük edilərək qazı olmayan kəndlərə satılacaq. Bu müdaxillərin qarşısının alınması və eyni zamanda əhalinin odun yanıcılardan tələbatının ödənilməsi üçün biz ümumi təbii ki, bir limit həddində odun tədarük edirik, həmin ərazilərdən biologiya inkişafından dayanmış, hamsa artıq belə deyək, qurumuş, aşmış ağacların hesabına odun tədarük edilir və həmin əhaliyə həmin odunun satışı təmin olunur. Meşələrin inkişafı xidməti tərəfindən bu il hərbi hissələrə 8000 kubmetrə yaxın odun tədarük edilib, həmçinin mavi yanacağı olmayan evlərə 32000 kubmetrdən çox odun satılıb. Məktəblərə isə 10000 kubmetr odun verilib. Ağacların kütləvi kəsilmə ə, halları artıq yoxdur. Mən hesab edirəm ki, tədricən, tədricən bu insanların da bu şuurundan və ya bəlkə də dəyilişindən bu çıxmalıdır. Əgər biz ötən illərlə müqayisə etsək, yəni bu gün üçün hardasa əsasların kütləvi qırılma halı yoxdur. Amma bütün hallarda təbii ki, siz öncə qeyd etdiyiniz kimi o kətlərdəki, o kəndlərdə digər alternativ yanacaq növü yoxdur. O hökmən mühəndislərə müdaxilə etməlidir, yəni xüsusən o qazlaşmayan kətlərdə. Bax, orada həyata keçir Məhsəl əkinləri ilə bağlı da danışan xalq verdi Hüseynov qeyd etdi ki, cari il ərzində 1370 hektar ərazidə əkin və səpin işləri aparılıb. Bu da 1.6 milyon tinqin əkilməsi və 50 mindən çox toxumun səpilməsi deməkdir. Bu istiqamətə biz çox böyük diqqət yetiririk. Çox böyük diqqət yetiririk. Həm yeni meşələrin salınması və eyni zamanda meşədə meşə bərpa tədbirləri, yəni meşədə öz özünün bərporlanması üçün yeni-yeni yeni yetmələrin əmələ gəlməsi üçün müvafiq tədbirlər görülür. 7 regionda tiklik təsərrüfatları yaratmışıq və həmin tiklik təsərrüfatlarında müxtəlif cinsli ağaclar, yəni becərlir və əkilməsi və eyni zamanda digər təşkilatlara verilməsi təmin olunur. Təşəbbür rəqəmi nəzərə çatdırım, keçən biz öz əkdiyimizdən əlavə 200 min hektardan yuxarı əkin materialları, yəni digər təşkilatlara əkilməsi üçün verilib. İşğaldan azad olmuş ərazilərdə düşmənin meşələri məhv etməsi barədə də danışan qurum rəsmisi dedi ki, həmin ərazilərdə 650 min hektar meşə sahəsindən 54 min hektarı tamamilə məhv edildi.